Azərbaycandakı Demokratiya və İnsan Hüquqları İnstitutunun rəhbəri Əhməd Şahidovun Twitter hesabında Xankəndi iyun ayında tamamilə Azərbaycan Silahlı Qüvvələrinin nəzarəti altında olacağını bildirməsindən sonra İravan Xankəndi yolunda Rusiya sülh məramlıları gücləndirilmiş iş rejiminə keçib. Konkret as xəbər verir ki, bu barədə İravon qəzeti yazıb. Sülh məramlılar avtomobilləri saxlayaraq insanları və yük yerlərini bir-bir yoxlayırlar. Məqalədə qeyd olunub. Xatırladaq ki, Əhməd Şahidov mayınkisində Twitter hesabında paylaşım edərək iyun ayında Xan kəndinin tamamilə Azərbaycanın nəzarətinə keçəcəyini bildirib. Sözü gedən paylaşım sosial şəbəkələrin erməni segmentinin ciddi narazılığına səbəb olub.